Bu videoda sizə Udemy təhsil platformasında hazırladığım informatika kursu haqqında məlumat verəcəm. Bu kurs kimlər üçündür? Kurs 1-ci qrupa hazırlaşan abituriyentlər və Miq sertifikasiya imtahanlarına hazırlaşan müəllimlər üçün nəzərdə tutulub. Təbii ki, özünü təkmilləşdirmək istəyən müəllimlər də kursdan istifadə edə bilərlər. Kursda nələr mövcuddur? Kursda 25 saatdan yuxarı video izah, yəni video dərs, 50-dən çox PDF material Bura konseptlər və mövzuların izahı aiddir və çoxsaylı testlər mövcuddur. Kursun üstünlükləri nələrdir? Digər kurslardan fərqli olaraq, siz Udemy kursları üçün sadəcə bir dəfə ödəniş edirsiniz və bütün materiallar ömürlük sizə aid olur. Əgər endirim kodundan istifadə etsəzsə, bu ödəniş 13 dollar olacaq və aylıq endirim kodlarını mən sosial şəbəkələrdə Facebook, Instagram və YouTube-da paylaşıram. Kursda olan bütün materiallar bir az əvvəl qeyd etdiyim kimi ömürlük sizə aid olur. Yəni bir dəfə ödəniş edib hər şeyi alırsınız və necə ki mağazadan kitab alanda o kitab ömürlük sizindir. Bax Udemy-də də proses tam olaraq bu şəkildə olur. Testləri istənilən qədər təkrarlayaraq işləmək Mümkündür. Udemy-də videolarla, konspektlərla bərabər mən testlər də yerləşdirmişəm və bu testləri siz nə qədər istəsəz təkrar-təkrar istifadə edə bilərsiniz. Udemy tətbiqi ilə videoları endirib, internet olmadıqda da baxmaq mümkündür. Əgər siz Udemy-ni telefondan istifadə etsəzsəz, tətbiqi telefona quraşdırırsaz, bu zaman videoları endirə bilərsiniz və internet olmadıqda da videolara baxmaq mümkün olur. Və videonun davamında nə haqqında danışacağam, bunları da qısaca vurğulayım sizin üçün udemy.com-da qeydiyyatdan keçmək və kursu əldə etmək qaydaları. Bir çox müəllimlər və abituriyentlər Udemy-də qeydiyyatdan keçmək üçün çətinlik çəkirlər. Əslində bu sadədir, bir azdan göstərəcəm. Sadə formada Udemy-də Gmail hesabı ilə qeydiyyatdan keçə və kursu əldə edə bilərsiniz. Kursdan istifadə etmək qaydaları haqqında da videonun davamında danışacağam. Yəni burada videolara necə baxmaq lazımdır, PDF materialları necə endirə bilərsiniz və testləri işləmə qaydaları haqqında danışacağam. İndi gəlin keçək kompüterə və mən sizə prosesi addım-addım göstərəm. Kursu əldə etmək üçün əvvəlcə Udemy.com-da qeydiyyatdan keçmək lazımdır. Əgər sizin qeydiyyatınız varsa, burada gördüyünüz oturum aç düyməsindən istifadə edə bilərsiniz. Əgər yoxdursa, qayıdol düyməsini sıxa bilərsiniz. Udemy sizdə başqa dillərdə də açla bilər dilə dəyişdirmək üçün bax sağ tərəfdə globus işarəsi var. Burdan istədiyiniz hər hansı bir dili burada olanlardan təbii ki, seçə bilərsiniz. Mən prosesləri sizə kompüterdə göstərəcəm, ancaq eyni prosesləri siz telefon vasitəsilə də edə bilərsiniz. Mənim, tutaq ki, hesabım yoxdur və kaydol düyməsini sıxıram. Bundan sonra məndən tam ad, elektron poçt ünvanı və şifrə istəyəcək. Tam adı yuxarı hissəyə daxil edəcəm. Mən şərt olaraq başqa bir Gmail hesabından istifadə edirəm. Adı daxil etdim. Növbəti mərhələdə elektron poçt ünvanını daxil etməliyəm. Elektron poçt ünvanını düzgün daxil etdiyinizdən əmin olun. Daha sonra isə hər hansı bir şifrə təyin edin. Və qeyd ol düyməsini sıxın. Giriş edən zaman istifadə etdiyiniz Gmail ünvanını mütləq şəkildə yaddınızda saxlayın və onun parolunu. Əgər həmin ünvanı itirsənsiz kurssa olan materiallardan istifadə edə bilməyəcəksiz. Növbəti mərhələdə isə axtarış bölməsindən mənim adımı yazaraq axtarış eləyə bilərsiniz. Axtarış nəticəsində mənə aid olan kursları görəcəksiniz. Baxın, burada gördüyünüz kimi kurslar və onların qiyməti göstərilir və ya daha asan bir üsul mən sizə göstərim. Bu videonun açıqlama bölməsində mən öz profilimin linkini də sizə verəcəm. Bu sadədir. Udemy.com/user/supantremusayev. Bax bu formada daxil olsanız birbaşa mənim profilimə keçəcəksiniz və mənim kurslarımı görəcəksiniz. Bu arada burdakı kursların qiymətinə o qədər də diqqət etməyin. Endirim kodu ilə daha uyğun qiymətə, 13 dollara kursları əldə edə bilərsiniz. İndi qaydaq geri. Ustad ki axtarış etdiniz və axtarış nəticəsində kurslar görsənir. Yuxarıda gördüyünüz 3 kurs mənə aid olan kurslardır və informatika 1-ci qrupa hazırlaşan abituriyentlər üçün adlı kursun üzərinə klikləyirəm. Növbəti səhifədə kurs haqqında məlumatlar ala bilərsiniz. Baxın, burada səbətə əlavə etdikdən sonra kursun ödənişini etməlisiniz. Amma əvvəlcə gəlin kurs haqqında ümumi sizə məlumat verim. Siz özünüz də burdan kursun adını, kurs haqqında məlumatı görə bilərsiniz. Hal-hazırda kursdan 379 tələbə istifadə edir və kursun reytinqi 5-dir. Yəni kursdan istifadə edənlər dəyərləndirmə aparırlar, xal verirlər kursa və bunun əsasında da bu reyting formalaşır. Aşağıya doğru düşüb kurs haqqında digər məlumatlara da baxa bilərsiniz. Baxın, kursu əldə etməmişdən əvvəl mütləq şəkildə kurs içəriyilə tanış olun. Aşağıya doğru düşürük. Burada 13 bölmə daha yazılan düymənin üzərinə vururuq. Və gördüyünüz kimi kursda nə var, nə yox hər şey hissə göstərilir. Yəni kursu almadan da bu təsdiq mənim kursuma aid deyil, digər kurslar üçün də keçərlidir. Mütləq kursun tərkibi ilə tanış olun. Baxın görək orada hansı bölmələri var, hansı məlumatlar var və bu kurs sizi qane edir, yoxsa yox. Və kursla tanış olduqdan sonra hə aşağı ya da yuxarı düşə bilərsiz, burada açıqlama bölməsini izləyə bilərsiz və s. bu şəkildə davam edə bilərsiniz. Bilərsiz. Və indi gəlin kursun əldə edilməsi mərhələsinə baxaq. Bir az əvvəl qeyd etdiyim kimi Birinci növbədə siz Udemy-də qeydiyyatdan keçməlisiniz. Qaydasını göstərdim. Bundan sonra isə ödəniş mərhələsinə keçin. Baxın, hal-hazırda gördüyünüz kimi sağ tərəfdə Natik Məmmədov yarası çıxır. Yəni bu o deməkdir ki, mən giriş eləmişəm, bir problem yoxdur. Və aşağıya doğru düşürəm. Burada səbətə əlavə et əl düyməsi var. Amma ondan əvvəl baxın, kupon uyğula yazılan bir hissə var. Bunun üzərinə vururam. Qiymətə baxın, 74.99 dollar. Burada onu da qeyd eləyim, bu qiymət həmişə stabil olaraq bu şəkildə qalmır. Udemy özü də endirimlər eləyir. İndi mən bura bu ay üçün hal-hazırda 2024-cü ilin oktyabr ayıdır. Bu ay üçün endirim kodu 2024-10 şəklindədir. Hər ay endirim kodları yenilənir. Mən adətən endirim kodlarında il və ayı belə bu şəkildə qeyd eləyirəm və dediyim kimi sosial şəbəkələrdə endirim kodlarını paylaşdıram. Qiymətə diqqət eləyin, uyğula düyməsini vururam və 12.99 dollara düşdü qiymət. Bundan sonra səbətə əlavə edirəm və səbətə get deyirəm. Növbəti addım ödəmə məlumatları ilə bağlıdır. Yəni siz bu addımda kartla bağlı məlumatlarınızı daxil edəcəksiniz. Baxın, ödənişi etməmişdən əvvəl bir də sağ tərəfdə olan hissəni nəzərdən keçirin. Orijinal qiymət 74.99, endirim 62 dollar, cəmi 12.99 dollar sizin kartınızdan pul çıxılacaq. Burada Azərbaycan avtomatik olaraq seçilir. Siz kredit kartı seçirsiniz və kart üzərində olan məlumatları daxil edirsiniz. Təbii ki, mən kartın məlumatlarını sizə göstərməyəcəm siz də mütləq şəkildə buna diqqət eləyin. Kart məlumatları sizdən başqa heç kim görməməlidir. Bəzi hallarda təəssüfvar olsun ki, belə şeylər eşidirəm. Udemy-də kursu əldə etmək üçün ötrü gedirlər, hansısa kompüter format eləyən yerlərə guya onların kompüterdən başı çıxır və s. ayır onlara verirlər və kartlarını da verirlər. Baxın, kartı kiməsə versəz və kartın üzərindəki məlumatları həmin nə adam əldə etsə, sizin kartınızdan pul çəkə bilər. Ona görə bu ödəniş mərhələsini mütləq özünüz eləyin. Sadəcə bura kart kimin adındadır onu yazırsınız, kartın nömrəsi, kartın üzərində olan bitmə tarixi və CVV olan hissədə 3 rəqəmli bir koddur, kartın adətən arxa tərəfində olur. Bunları elədikdən sonra ödənişi tamamla deyirsiz və bundan sonra artıq kurs sizin qarşınızda açılır. Mən indi videonun növbəti mərhələlərini, ödənişini eləyəcəm, videonun növbəti hissələrini kəsəcəm. Sizə göstərməyəcəm təbii ki, kart məlumatlarını dediyim kimi göstərmək olmaz. Məlumatları yazandan sonra sadəcə bu düyməni vuracaqsınız, növbəti mərhələni videonun davamında göstərəcəm. Və artıq hər şey hazırdır. Mən kursu əldə etmişəm və gördünüz kimi kurs mənim səhifəmdə görünür, yəni bu hesabın səhifəsində görünür. Burada profilə keçdim hal-hazırda. Yenidən Udemy düyməsinin üzərinə vurub ana səhifəyə qayıda bilərsiniz. Ola bilər ki, siz Udemy-yə daxil olanda kursunuzu görməsiz. Bu zaman nə edirsiniz? Bax bu zaman bu profilin üstünə gəlib, burdan öyrənim içeriyim yazılan hissəyə kəsid edirsiniz və neçə dənə kurs almışsınızsa, onların hamısı sizin qarşınızda açılacaq. Bundan sonra sadəcə olaraq kursun üzərinə vurursuz və öyrənməyə başlayırsınız. Növbəti hissədə mən sizə bütün bölmələri göstərəcəm, kursdan necə istifadə etmək olar, PDF-ləri vəsait necə endirmək olar. İndi gəlin başqa bir şey eləyək. Tutaq ki, siz ümumiyyətlə hesabdən çıxış etmisiniz. Sfordan Udemy-yə daxil olaq. Baxın, hal-hazırda siz burada tanıyırsınız, bir az əvvəl giriş elədiyimizə görə və aşağı tərəfdə oturumu qapa düyməsi var. Əgər bunu vursaz, oturum qapanmış olacaq və artıq sistem sizi tanımayacaq. Növbəti dəfə giriş eləyəndə "Qayd ol" demirsiniz, "Oturum aç" deyirsiniz. Bax buna diqqət eləyin. Bəzi hallarda kursu alırlar, sonra başqa bir təzə Gmail hesabı ilə qeydiyyatdan keçirlər. O zaman sistem sizi tanımayacaq. Bax, oturmaq deyirsiniz. Bundan sonra isə aşağıda Gmail düyməsinin üzərinə sıxırsınız. Baxın, Gmail ünvanınız burada görsənir. Bunun üstünə vurdunuz və davam edirsiniz. Artıq sistemə daxil olduq. Yenidən profilin üstünə gəlirsiniz, burdan öyrənim içəyini seçirsiniz və kurs artıq qarşınızdadır. Eyni formada siz telefondan da hər şeyi icra edə bilərsiniz və Vəzifə bir məsələ, telefonda Udemy-nin tətbiqi var. Həmin tətbiq vasitəsilə də eyni e-mail hesabıyla giriş eləsəz, orada da kurs açılacaq. Tətbiqin əsas üstünlüyü ondan ibarətdir ki, videoları endirib internet olmayanda da istifadə edə bilərsiniz. Gəlin kursu nəzərdən keçirək. Kursun üzərinə vururam və gördüyünüz formada artıq kurs qarşınızdadır. Burada bölmələrə baxın. Paraqraf 1, informasiya və informasiya prosesləri informasiyanı kodlaşdırması və miqdarının ölçülməsi. Sağ tərəfdəki düymənin üzərinə vuran da baxın, bölməyə aid olan digər materiallar açılır. Burada gördüyünüz kimi play işarəsi olanlar hamısı videolardır. Və kaynaklar yazılanlarda PDF materiallardır. PDF materialı endirmək üçün sadəcə bunun üzərinə vurmağınız yetərlidir. Videoya baxmaq üçün də burada gördüyünüz hissəyə klik edirsiniz və video artıq göstərilir. Nəssəsi Açmaq istəmirəm, səslər bir-birinə qarışmasın deyə. Burada mövzuların izahı yer alır. Və keçək digər bölmələrə. Baxın, istəsəz videonu saxlayıb özünüz baxa bilərsiniz. Burada aşağıya doğru getdikcə digər bölmələr də görünür. Bu bölmələrin hamısı standart olaraq eyni formadadır. Bax bunun üzərinə vurursuz və proqramlaşdırma Python bölməsi də bildiyiniz kimi ən önəmli bölmələrdən biridir. Baxın aşağıya doğru burada çoxsaylı videolar yerləşdirmişəm. Bunlardan da hər hansı birinin üzərinə vurmaqla təbii ki, bayaq göstərdiyim formada videoları Salam, bilərsiniz. Baxın, burada artıq növbəti mərhələlərdə mən prosesləri addım-addım göstərmişəm, kodların yazılması və s. praktik olaraq hər şey izah olunub. Və yenidən kursun giriş hissəsinə qayıtmaq istəyirəm. Düşək aşağıya doğru. Bölmələri burada gördüyünüz düymə vasitəsilə belə açıb yığa bilərsiz. Və düşək ən sonda sizə göstərmək istədiyim bir neçə bölmə var. 21-ci bölmə. Informatika plus video dərslər kitabında olan qapalı testlər. Deməli, bu hissəyə daxil olsasınız, burada sizin qarşınıza testlər çıxacaq və bu testlərin işləmə qaydasını indi sizə göstərəcəm. Sadəcə hər hansı bir bölməni seçirsiniz. Məsələn, təbii ki, başlanğıcda asan testlərimiz olacaq. Qrafik təsvirlərin həcminin hesablanması. Bunun üzərinə vururuq və sınava başla deyirsiniz. Bundan sonra birinci sualdan, ehtibarıən suallar sizin qarşınıza çıxacaq. 128 rəng çalarına malik sistem ilə hazırlanmış təsvirin bir pikseli yaddaşda nə qədər yer tutur? Bu cavab 7 bitdir. Cavabı kontrol edirsiniz, düz və ya səhv olduğunu sizə göstərir və sonrakı suala keçirsiniz. Bax, sual 2 bu şəkildə gəlir. Təsvirin hazırlanması zamanı 64 rəng çalarlarına malik sistem istifadə edilmişdir. Bu təsvirin bir pikseli yaddaşda neçə bit yer tutur? Cavab 6-dır, amma gəlin səhv eləyək. 5-i seçdim. Cavabı kontrol edirəm və səhv olduğu haqqında mənə məlumat verir. Daha sonra diqqətlə baxıram, deyirəm 64 2 üstü 6-dır, ona görə burda cavab 6 olacaq və cavabı kontrol et. deyib növbəti suala bu şəkildə keçə bilərsiniz. Digər bölmələr də eyni formada işləyə bilərsiniz. Əvvəlcə asan testlər, daha sonra isə orta və ən sonda çətin testlər gəlir. Yəni ardıcıllıq bu şəkildədir. Və bu bölməni də gəlin bağlayaq. Hə, İnformatika Plus video dərsləri kitabında olan qapalı testlər bu bölmə üzərində hal-hazırda mən işləyirəm. Və gördünüz ki, çox saylı testlər var. Yeni testləri də əlavə edirəm. Yəqin ki, növbəti 2 ay ərzində davamlı olaraq bu bölməyə testlər əlavə olmunacaq. Və bütün bölmələrə aid testlər əlavə edildikdən sonra artıq bu bölmə tamamlanmış olacaq. İndi keçirik ən aşağıda olan bölməyə. Bu xüsusilə müəllimlər üçün olan hissədir. İnformatika müəllimləri, gəlin buna aşağı baxaq. Bölmənin adı İnformatika müəllimləri üçün. Bu bölmə abituriyentlərə aid deyil. Sadəcə MİC sertifikatı imtahanlarına hazırlaşan informatika müəllimləri üçün nəzərə tutub gördüyünüz kimi informatika və onun əsas anlayışları, kompüterlər, alqoritmləşdirmənin əsasları və s. burda bölmələr yer alır. 1-ci bölmənin video izahı yuxarıda var onsuz da bu bölmələrin arasında. Ancaq siz əlavə daha geniş formada tutaq oxumaq istəyirsiniz, keçirsiniz bax bura. Burada gördüyünüz düymə vasitəsilə və ya burdakı qaynaqların üzərinə vurmaqla siz dərs materialını PDF-i endirə bilərsiniz. Siz bunun üzərinə vurursunuz, endirmə prosesinin tamamlanmasını gözləyirsiniz və daha sonra faylı açırsınız. Baxın, bu da PDF mövzunun izahı yazılı. Digər bölmələrə aid də bu şəkildə izahlar mövcuddur. İndi mən aşağıya doğru gedirəm və siz buradan baxa bilərsiniz kursun bu hissəsində nələr olduğuna. Bu bölmə də hələ tamamlanmayıb və mən bura testlər əlavə edəcəm. Baxın, gördüyünüz kimi burada IQ loqo ilə bağlı məlumatlar var. Python-a aid. Əvvəlcə 11 dəqiqəlik video, sonra 34 dəqiqəlik başqa bir video izah var. Daha sonra izahlı testlər və həmin testlərin video izahları gəlir. Daha sonra Python, əməliyyat sistemi Windows 10, Word, Excel, PowerPoint və Access ilə bağlı PDF materiallar və kompüter qrafikası ilə bağlı burada PDF materiallar yerləşdirilib. Növbəti mərhələdə isə Word, Excel, PowerPoint və Windows ilə bağlı bura testlər də əlavə olunacaq. Dəyiyim kimi Hal-hazırda kursu hələ tamamlamamışam və mütəmadi olaraq kursa yeni materiallar əlavə edirəm. Nəzərdə tutduğum materialların hamısını əlavə edənə qədər bu kursda dəyişiklik olacaq. Ona görə istifadə edən müəllimlərdən də xahişim odur ki, davamlı olaraq bu hissəni gözdən keçirin. Davamlı olaraq burada siz böyük ehtimalla ki, yeni məlumatlar ən azından yaxın 2 ay ərzində görəcəksiniz. Və kursla bağlı, Udemy kursları ilə bağlı bir də nə vağib məsələn qeyd eləyim, ola bilər ki, siz başqa Udemy kursları da almaq istəyirsiniz. Baxın, kurslarla bağlı yorumlar hissəsi olur. Kursu almadan da bu yorumları tapıb baxa bilirsiz. Yorumlar hissəsinə baxın. Burada ilk öncə kursun reytinqini gözdən keçirin. Maksimum qiymət 5 baldır və baxın, mənim kursumdan istifadə edənlərin 86% 5 ulduz verib, 10% 4 ulduz verib, 2% 3 ulduz, 1% 2 ulduz və 1% də 1 ulduz ilə qiymətləndirib kursu. Aşağıya doğru gələndə isə burada kursdan istifadə edənlərin yazdığı rəyləri görə bilərsiniz. Yuxarıda gördüyünüz kimi qiymətləndirmə aparıblar, aşağı hissədə isə kurs ilə bağlı rəy yazıblar. Və daha çox yorum göstərdirib, digər yorumları da bu şəkildə nəzərdən keçirə bilərsiniz. Ümumiyyətlə hər hansı bir Udemy kursu alırsınızsa, ilk öncə həmin Udemy kursunun reytinginə baxın. Əgər reyting 4.5-dən yuxarıdırsa, bu kursun yaxşı bir kurs olduğu anlamına gəlir. Belə Yəqin ki, həm vacib məsələləri qeyd elədim, Udemy kursunu əldə edən zaman qeydiyyatdan keçmə məsələsinə xüsusi diqqət eləyin. Ən önəmli olan hissə budur. Qeydiyyatdan keçən zaman istifadə etdiyiniz Gmail hesabını yaddan çıxartmayın. Əgər Gmail hesabı yaddan çıxsa, o zaman kursu izləyə bilməyəcəksiniz, materiallardan istifadə eləyə bilməyəcəksiniz. Yeni bir hesabla qeydiyyatdan keçməli olsanız, kursu yenidən əldə etmək lazım gəlir. Ona görə mütəmadi olaraq, davamlı olaraq istifadə etdiyiniz Gmail hesabı hansıdsa, mütləq həmin hesab ilə qoşda qeydiyyatdan keçin. Və dediyim kimi, eyni hesab ilə telefonda da giriş eləyə bilərsiniz. Udemy tətbiqini telefona endirə bilərsiniz və telefonda da eyni hesabla giriş elədikdən sonra materiallara oradan da baxa bilərsiniz, videoları izləyə bilərsiniz, testləri işləyə bilərsiniz və sair. Və ən önəmli telefonla bağlı bayaq qeyd elədiyim, məsələn, bir də vurğulayım. ən önəmli məsələ də ondan ibarətdir ki, Udemydə olan materialları telefonda əgər tətbiqdən istifadə edirsinizsə, endirə bilərsiniz və internet olmayanda da videolara baxa bilərsiniz. Bu kadar. Ümid ederim ki video sizin için faydalı oldu. Sağ olun.